Bugün milli qəhrəman Mübariz İbrahimovun doğum günüdür. O 1988-ci il fevralın 7-si Biləsuvarın Əliyabad kəndində andan olub. 2005-ci ildə orada orta təhsilini başa vurub. Həmin il həqiqi hərbi xidmətə çağırılıb. Əskəri xidmətini daxili qurşunların en saylı hərbi hissəsinin xüsus təyinatlı bölüyündə keçirib. Həqiqi hərbi xidmətini 2007-ci ildə çavuş rütbəsində başa vurub. Bir müddət mülki işlərdə işlədikdən sonra 2009-cu ilin avqust ayında yenidən gizir rütbəsində hərbi xidmətdə çalışmağa başlayıb. Daha sonra öz arzusu ilə cəbhə bölgəsindəki hərbi hissələrdən birində xidmət etməyə başladı. 19 iyun 2010-cu il tarixində gecə saat 23:30 radələrində Gezir Mübariz İbrahimov tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçir. Ermənistan Silahlı Qüvvələrinin çox sayda əsgər və zabitini gözlənilməz formada birinci həmlədə məhv edir. Sonra isə düşmənin öz silahlarını özünə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşür. Düşməni ağır itkilərə məruz qoyur. Onların zəif cinahlarını üzə çıxarır. Azərbaycan döyüşçüsü səhər saatlarında döyüşdə qəhrəmancasına şəhid olur. Azərbaycan Prezidenti İlham Əliyev, Azərbaycan Milli Ordusunun Gezir Mübariz Ağakərim oğlu İbrahimova ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adının verilməsi barədə sərəncam imzalayıb. Şəhid Gezirə bu ad Azərbaycan Respublikasının müstəqilliyinin və ərazi bütövlüyünün qorunub saxlanılmasında müstəsna xidmətinə və göstərdiyi rəşadətə görə verilib. Azərbaycan Respublikasının, Ermənistan Respublikasının və Rusiya Federasiyası Prezidentlərinin Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsinə dair 27 oktyabr 2010-cu tarixli birgə bəyanatına uyğun olaraq eyni zamanda əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının beynəlxalq təşkilatlarla apardığı müntəzəm və səmərəli danışıqların nəticəsində Tərtər rayonu istiqamətində Ermənistan hərbiçilərinin hücumunu dəf edərkən 18 iyun 2010-cu il tarixində şəhid olmuş Azərbaycan hərbiçi İbrahimov Mübariz Ağakərim oğlunun nəşi 6 noyabr 2010-cu il tarixində qarşı tərəfdən alınıb. Bir gün sonra noyabrın 7-sində şəhid qəhrəman 2-ci fəxri xiyabanda dəfn olunub. Onu da bildirək ki, indi mübarizin ruhu şad, ürəyi tamamilə sərinlik tapıb. Çünki onun qəhrəman qardaşları, silahdaşları mübarizin tək arzusunu yerinə yetirib. İşğal altında olan torpaqlarımızı və xüsusilə qeyd edək ki, mübariz İbrahimovun şəhadətə yüksəldiyi postu düşməndən azad etdilər.